Mingəçevirdə gənclərin regional debat forumu keçirilib. Mingəçevir, Yevlax, Ağdaş, Ağcabədi rayonlarından olan debatçıların iştirak elədiyi forum investisiya layihələrində ekoloji standartlar iqtisadi göstəricilərdən üstün tutulmalıdır mövzusunda olub. Bütün raundları uğurla başa vuran Ağdaşın Whitestone və Mingəçevirin Qarabağ komandaları finala vəsiqə qazanıblar. Son mərhələdə daha uğurlu çıxış eləyən Mingəçevir təmsilçiləri forumun qalibi olublar. Forum çərçivəsində ümumiyyətlə təlimləri götürsə 300-dən artıq gənc iştirak etdi, regional forumda 120-dən artıq gənc iştirak etdi və bugün sizin qarşınızda 6 gənc inkişaf və təsdiq tərəfindən məsələyə münasibət bildirirlər və debatlar aparırlar.